Cavanlar, eşidin. Ən gözəl vaxtınızdır. O ki günahlar var, boş günahlar var, mənasız günahlar ki var, şeytan həvəsləndirir, onlardan uzaq durun. Tövbə edin günahlara, Allaha tərəf gəlin. Günahlardan tövbə edək qardaşlar. Valla bu gün sabah atsaq tövbə eləyə bilməyəcəyik biz. Ömrümüzdən də gedir. Bu ömürdən gedir. Nə vaxt tövbə eləmək fikrimiz var ki bizim? Elə indi bu gün tövbə edək. Elə mən bu xutbəmi qulaq asınlar. Tövbə eləyin, Allah tərəf qayıdın. Allaha qayıdın. Allaha qayıtsız xoşbəxt ola biləcəksiniz. Yoxsa belə heç kim xoşbəxt ola bilməyəcək. Günahlarla siz xoşbəxt ola bilməzsiniz. Özünüzü aldadırsınız. Günahlara tövbə eləyək, Allah tərəf qayıdaq. Allah bütün bəndələrini sevir. Baxın, tövbə qapısı açıqdır. Tövbə qapısı açıqdır. Allah Ərhəmür Rahimindir, Allah bağışlayandır. Allaha özümüzü bağışlatdıraq. Bu günahlardan tövbə eləyək. Günahlar bizi artıq pis günə qoyacaq.